İstər donuz qripi olsun, istər quş qripi olsun, istər insan qripi olsun, hansı adı verirlər, versinlər, bunun bir teoriyatçısı var. Bu da virustur. Sadəcə olaraq, yerdən asılı olaraq, harada xəstəlik baş veribsə, donuz qripi deyilən, o fermada, Meksikada donuzdan yoluxduğu üçün belə adlandırıblar donuz qripi. Amma törədici nədir? H1N1-dir. Qankong qripi. 1968-ci ildə İranda parazitoloqların qurultayı keçirilirdi. Qurultayın getdiyi müddətdən bir neçə vaxt sonra orada həkimlər arasında xəstələnmə halları baş verdi. Qripdə bir də sağlam virus gəzdirənlik var ümumiyyətlə. Bunlar aydınlaşdırdılar ki, Qankongdan gələn 3 nəfər həkim yoluxmaya səbəb olub və həmin vaxtı da belə ad qoydular, Qankong qripi, İspan qripi, yəni İspanka deyirlər ədəbiyyatda ona. Vaxtı ilə 20 milyondan artıq ədəbiyyatda olan məlumata görə insan tələf oldu, İspanyada baş verdi. Yəni, törədici birdir, virus və səlam. Buna nə ad qoyurlar, qoysunlar, ümumiyyətlə, mən əhalidən də xahiş eləyərdim ki, bilirsiniz, o şey ki, laborator şəraitində və müəyyən mənada elmi tədqiqatlarla araşdırılandan sonra ya tədris olunur, ya yayılır, bu qeyri-ixtisas sahibləri üçün vacib deyil. Qeyri-ixtisas sahibləri bunu bilməlidirlər ki, xəstəlik var və xəstəliyin qarşısını almaq mümkündür. Zəhmət çəkib hər bir kəs o şayələrə inanmadan, əgər xəstədirsə, buyurub tibb müəssisələrinə müraciət etsinlər. Həkimlərə müraciət etsinlər. Həkim müraciətindən sonra, həkim təyinatından sonra müalicəyə başlasınlar. Ona görə heç bir təşvişə səbəb yoxdur ki, bu donuz qripidir, bu quş qripidir, bu insan qripidir. Hamısında bir törədici var.